Şu ehlinin her adımı dikkatle izlenildiği kimi onların geyimleri de bir o kadar bakılır ve müzakirə olunur. Məşhurlar getdikləri tədbir və məclislərdə zövq oxşamağa çalışsalar da tam əksi, sən saydığını say, gör fələk nə sayır, tənqidlərin ardı arası kəsilmir. Oxu az bu il geyimləri ilə hadisədən çox təlatüm yaradan yerli ulduzların siyahısını təqdim edir. Müğənni Rəqsanə İsmailova Moskvada yaşayıb fəaliyyətini orada davam etdirsə də, zaman zaman çəkdirdiyi açıq saçıq fotoları ilə gündəmə gəlir. Onun böyük həcmli şlyapa arxasında çılpaq pozlar verməsi izləyicilərin heç xoşuna gəlməyib. Dörd övlad sahibi olan İsmailovanı yarıçılpaq fotolarına görə asıb kəsiblər. Rəqsanənin müğənni qızı Aysun İsmailova da geyimləri ilə özündən söz etdirməyi bacarır. Gənc ifaçının Xəzər TV-də yayımlanan 5'te 5 axşam şousuna geyindiyi çəhrayı rəngli dərin sinə dekolteli qısa libası müzakirələrə yol açıb. Aysunu bu geyimə görə sosial şəbəkə istifadəçiləri ağ yuyub qara səriblər. Müğənni Damla da geyimlərində yol verdiyi yanlışlara görə gözüm çıxdıya salınan məşhurlardandır. Bədən ölçülərinə görə geyinmir. İradları ilə üzləşən sənətçinin salaş və bol tərzdə ev libasında çəkdirdiyi fotoları tənqidlə üzləşib. İzləyicilər məşhurun şəkillərinə niyə özünü bu günə qoyursan? Biraz zövq kimi rəylər yazarıq, Damlanı qınaq ateşinə tutublar. Əyin başına görə tənqid yağışına tuş gələn sənətçilərdən biri də Şəbnəm Tovuzludur. Müğənni geyimlərində yol verdiyi kobud səhvlər ucbatından gündəmin əsas müzakirə obyektinə çevrilir desək heç də yanılmarıq. Show TV-də yayımlanan Həyat Gözəldir proqramında qonaq olan sənətçinin sadə tərzi onun başına bəla olub. Belə ki, həddindən artıq çəki alan müğənnini seçdiyi şalvar və uzun boğaz koftası ilə köklüyünü daha da büruzə verib. Sosial şəbəkə istifadəçiləri Şəbnəmi bu seçiminə görə qınayıblar. Bədən şəkilləndirici əməliyyatlardan sonra arıqlayan müğənni Xatirə İslam qısa və sinə dekolteli geyimləri ilə tənqid olunan məşhurlardandır. Yayın cırhacırında, qısa şortda kamera önünə keçən sənətçinin geyim tərzi izləyiciləri qısqandırıb. Onlar Xatirənin şortunu başına qaxınc edərək sosial şəbəkədə sərt şəkildə tənqid ediblər. Son zamanlar xalq artisti Tunzalə Ağayeva geyimlərinə görə ən çox tənqid olunan məşhurlardandır. Sənətçinin açıq saçıq əlbisələri özünə xoş gəlsə də bunu izləyicilərə aid etmək olmaz.